Əmlak Məsələləri Dövlət Komitəsi Xəzər dənizinin 20-50 metrlik sahil boyu torpaqlarının mühafizəsi ilə bağlı nəzarəti daha da gücləndirir. Bununla əlaqədar paytaxtın bir neçə rayonlarının ərazilərində monitorinq qrupları yaradılıb. Bu barədə Əmlak Məsələləri Dövlət Komitəsinin mətbuat katibi Quluq Xəlilov Real TV-yə müsahibəsində bildirdi. Bu monitorinq qrupları Bakı şəhərinin Qaradağ, Suraxanı, Sabunçu, eyni zamanda Binəqədi rayonlarında monitorinqlər həyata keçirilir və eyni zamanda Sumqayıt şəhərində də monitorinqlər həyata keçirilir və siz və İnzibati Xətalar Məcəlləsinin 248-ci maddəsinə əsasən Xəzər dənizinin sahil boyu 20-50 metrik mühafizə zolağının qeyri-qanun istifadəsi ilə bağlı müvafiq protokollar tərtib edilir və artıq belə hallara qarşı 80-dən çox protokollar tərtib edilmişdir və eyni zamanda müvafiq sənədlər, yəni 70-dən çox belə sənədlər Daxili İşlər Nazirliyinə göndərilmişdir və 40-a yaxın belə hallarla bağlı məhkəmələrdə iddialar qaldırılmışdır. Ümumiyyətlə qeyd edilməlidir ki, Xəzər dənizi mühafizə zolağından, yəni 20-50 metrlik mühafizə zolağında tikinti işlərinin aparılması qanunvericiliyinə yol verilməzdir və hasarlanma isə qəfəsli olmaqla hər 200 metrdən bir 6 metr məsafə qoyulmaqla aparıla bilər. Və bununla bağlı da Əmlak Məsələləri Dövlət Komitəsi həm fiziki şəxslərə, həm hüquqi şəxslərə, vətəndaşlara müraciət edir ki, qanunverici çərçivəsində Xəzər dənizinin sahil boyu 20-50 metrlik zolağından qeyri-qanuni zəbt olma hallarına yol verməsinlər, tikinti işlərini həyata keçirməsinlər.